Bütün olanlardan nəticə çıxarmayan Ermənistan rəhbərliyi parlamentdə çıxışı zamanı yenə Qarabağla bağlı çıxış edib. Onun bu sərsəm açıqlamasına cavab gecikməyib. Beynəlxalq münasibətlərin təhlili mərkəzi müdarə heyətinin sədri Fərid Şəfiyev Paşinyanın bu sərsəm açıqlamasına münasibət bildirib. Ermənistanın baş naziri Nikol Paşinyan yenidən ərazi iddialarını gündəmə gətirməklə növbəti dəfə bütün Dağlıq Qarabağın qaytarılmasından danışıb. Beynəlxalq münasibətlərin təhlili mərkəzinin idarə heyətinin sədri Fərid Şəfiyev bildirib ki, beynəlxalq ekspertlər bu ritorikanı təcavüzkar adlandıracaqlarmı, yoxsa onlar birtərəfli şəkildə əsassız olaraq yalnız Azərbaycanı günahlandıracaqlar. Bütün bunlar Azərbaycanı qələbədən qırağa baxmaq və səxavətlilik nümayiş etdirmək kimi mənasız tövsiyələrə məhəl qoymamağa məcbur edir. Gündəmə ərazi məsələsini gətirmək o deməkdir ki, Ermənistan belə çıxır ki, münaqişənin yenidən bərpa olunmasını istəyir və bu istiqamətdə də artıq Paşinyan da qeyd edib ki, biz dağlıq o dırnaq arası Dağlıq Qarabağın ayrılmasından nail olmalıyıq. Ermənistanın baş naziri Nikol Paşinyanın Qarabağa qayıtmaqla bağlı fikirləri absurddur. Çünki artıq müharibə geridə qalıb və münaqişə həll edilib. Bu nöqteyi nəzərdən bu kimi fikirlərə yol vermək qəbul edilən deyil. Fərid Şəfiyev öz fəaliyyətsizliyi ilə seçilən ATƏT-in Minsk qrupunun son bəyanatını da konstruktiv adlandırıb. İdarə sədri bildirib ki, Azərbaycan öz ərazilərini bərpa etməyə nail oldu. Hazırda qrupun işi Azərbaycan və Ermənistanın ərazi bütövlüyünə hörmətlə yanaşmaqla iki ölkə arasında sülh razılaşmasına əməl olunmasına təmin etməkdir. Əks halda qrupun işinin heç bir əhəmiyyəti qalmır. Mən hesab edirəm ki, Minsk qrupunun həmsədrlərinin də bəyanatı münaqişənin yenidən gündəmə gətirmək, artıq yersiz olan Madrid prinsiplərini istəyirlər bərpa etmək, halbuki o Madrid prinsipləri demək olar ki, sülh prosesi üçün nəzərdə tutulmuşdu və onun 6 maddəsindən 4-ünü Azərbaycan icra eləyib. Bu baxımdan mən hesab eləyirəm ki, Azərbaycan da tutarlı reaksiya verməlidir və verəcək. O da qeyd edilir ki, ATƏT-in Minsk qrupunun müharibədən sonrakı bəyanatları heç bir şeyi həll etmir. İşğal dövründə maddi mədəni irsimizi, tarixi abidələri dağıdan Ermənistan ilə bağlı heç bir fikir söyləməyən ATƏT-in Minsk qrupu münaqişə həll olundan sonra gah Qarabağın statusu, digər tərəfdən xristiyan abidələri və digər məsələlərlə bağlı məsələnin qaldırılması yol verilməzdir. Açıqlamaların məsələ ilə bağlı adiyyatı yoxdur və onlar yalnız bölgədə gərginliyin yaranmasına səbəb ola bilər. İdarə heyətinin sədri bildirib ki, Ermənistanda Azərbaycana məxsus mədəni irsin qorunması məsələsi ilə bağlı UNESCO missiyasının hər iki ölkəyə səfəri tələb edilməlidir. Vacib istiqamətlərdən biri Azərbaycan ərazilərinin talan edilməsinə dair təzminatın tələb olunması məsələsidir.